Povuz kimi qalxıb çeşmə başından. Bütün gözəllərin gözəli güllü. Almadı yanağın, büllür buxağın. Dodaqların meyli, məzəli güllü. Qıya baxdın, məni saldın zillətə. Yusuf kimi necə düşdüm qürbətə. Həsrət qəmi salıb məni möhnətə. Səni gördüm, dərdim azalı küllü. Ələskər qurban da boyuminə. İncidən mərcandan düzüb köksünə. Tərsa üzün görsə tez gələrdinə. Alim görsə gedər sazalı küllü. Alim görsə gedər sazalı küllü. Küllü xanım. Ustadlar ustadı dədə Ələskərin sözünü dedim. Mən də bir güllü şeir yazmışam. Bilmirəm, sizə yaraşar ya yaraşmaz. Dədə Ələskərin şeirindən sonra söz demək əlbət ki, çox çətindir. Amma qoy deyim. Qurban olum onu doğan anaya. İşvə doğub, naz doğubdu güllünü. Boyu bəstə, qaşlar hilal göz gözəl. Gül çiçəkli yaz doğubdu güllünü. Eşk deyəndə gəlmir hayı harayı, lala dönür bu kükrəyən dağ çayı, pünhan yanır sevdasının sarayı, alov doğub, köz doğubdu güllünü. Ay südabə bəlkə haqqın nurudur, onu görən dərdi qəmi unudur, nə dayanır, nə yorulur, nə durur, bir dəlisov qız doğubdu güllünü. Allah alov doğub, köz doğubdu güllünü. Yeri gəlmişkən, hörmətli tamaşaçılar, bu il Dədə Ələsgərin ilidir. Bu ay Dədə Ələsgərin ayıdır. Elə bugün, Novruz günü, Dədə Ələsgərin doğulduğu gündür. Biz hər zaman dünyadan keçənləri ehtiramla yad etməliyik. Cilvələnib nə qarşımda durmusam? Canım sana qurban ay sarı köynək. Mələksən, çıxıbsan cənnət bağından. Heç kim olmaz sana tay sarı köynək. Doymaq olmaz sənin işvən azından. Fərəkəklik kimi xoş avazından. Yel vurdu, rübəndi atdı üzündən. Elə bildim doğdu ay sarı köynək. Gözəlsən, gözəlsən tərifin düşüb mahala, zər kəmər yaraşır qaməti dala, ləb qönçə, dişinci, yanağın lala, çəkilib qaşların, yay sarı köynək. Gərdənə yaraşır qızıl hamayıl, görənin ağlını eyləyir zayıl, həsrətin çəkənlər olubdu sayıl. Yığır qapılarda paysar köynək. Tuti dilli, sərf boylu salatın, yox mu mərhəməti bu səltənətin? Göndər, göndər gəlsin Ələskərin xalatın. Eyləmə əməyin, zay sarı köynək. Eyləmə əməyin, zay sarı köynək. Bu tərifi Dədə Ələskər verib sənə. Deməli, qızların dəstəsi Kəlbəcərə toya gedəndə görüb ki, qızların dəstəsi gəlir və içində bir sarı donlu qız çox dəcəliymiş. Hamısı Ələskəri görüb sakit dayanır. O sarı donlu səni kimi sakit dayanmır. Deyir ki, məni tərif elə. Elə o məqamda elə bu sarı köynəyi yazıb tərif eləyir. Bəlkə elə mənə yazıb. Mənim əzizim Südabə, adın Südabədir, yurdun İravan. Nə gözəl şairsən, sözləri rəvan. Elə təriflədin, sevindim inan. Yoxdur sənə aləmdə tay sarı yağız. Ay sarı köynək, ay sarı yağız. Bir aşıq görmüşəm pəriyə bənzər.